Salam, hər vaxtınız xeyir olsun. Bu dəfə sizinlə fərqli mövzuda görüşürük. Bugün neqativ enerji haqqında və onu evdən uzaqlaşdırmanın yolları haqqında danışacaq. Evdə mənfi enerji olması insanın şəxsi həyatına, kariyerasına, hətta sağlamlığına da təsir edir. Mənfi enerjinin uzaqlaşdırmaq üçün nə etməliyik? Videonun davamını izləyin. Birinci, evdə üzərlik, ada çayı və ya ud yandırın. 2. Evi təmiz saxlayın. Çirklik mənfi enerji gətirir. 3. Otaqları və əşyaları havalandırın. Hətta hava soyuq olsa belə, pəncərələri açın, evinizə təzə hava gəlsin. Əşyaları əlinizdən tərpədin, hətta yorğan döşəyinizə hava dəysin. 4. Dəniz duzu. Gecə yatmamışdan əvvəl dəniz duzunu evin küncülərinə səpin, səhər isə təmizləyin. Bu iş ilə evinizdəki atmosferin başdan ayağa dəyişdiyini hiss edəcəksiniz. 5. Evə canlı bitkilər qoymaq. Bilin ki, evinizdə canlı bitkilər, güllər daimi olaraq evinizə müsbət enerji verir. 6. Xarab əşyalardan qurtarmaq. Evinizdə xarab əşyalar varsa, onları ya düzəltdirin, düzəlmirsə onları atın. Onlar evdə qaldıqca evdə mənfi enerji yaradır. 7. Səliqəli olmaq. Evdəki əşyaları səliqəli qoyun. Səliqəsizlik evdə mənfi enerjinin yığılmasına səbəb olar. Bu işlərin ən gözəli isə üzərlik yandırmaqdır. İmmuniyyətlə tüstüyə baxmaq insanın əsəblərini sakitləşdirir, insana aramlıq verir. Üzərlik tüstüsünün saysız hesabsız faydaları var. Üzərlik tüstüsü evdən neqativ enerjini uzaqlaşdırmaqdan yanaşı mikrob və infeksiyaları öldürür, evin havasını çox yaxşı təmizləyir. Üzərlik tüstüsü baş, qulaq ağrısını aradan aparır, insanda ruh yüksəkliyi yaradır. Üzərlik tüstüsü həmçinin bədnəzər və göz dəyməyini də aradan aparır. Uşaqların dərin və rahat yuxuya getməsi üçün yatmamışdan əvvəl üzərlik tüstüsü iyiləməsi çox faydalıdır. Üzərlik tüstüsünün faydalarını saymaqla bitməz. Evinizdə günəşli üzərlik yandırın. Sizə xoş, pozitiv və müsbət enerji dolu günlər arzulayırıq.